Milli Məclisin sabiq deputatı İbrahim İbrahimli dünyasını dəyişib. Bu barədə mərhumun kürəkəni Toğrul İsmail bildirib. Toğrul İsmailin sözlərinə görə, İbrahim İbrahimli də bir neçə həftə əvvəl xərçən xəstəliyi aşkarlanıb. Qeyd edək ki, İbrahim İbrahimli Azərbaycan Sovet Sosialist Respublikası Ali Sovetinin 12-ci çağırışından Naxçıvan Muxtar Sovet Respublikasının Babək rayonundan deputat seçilib. Azərbaycan Xalq Hərəkatının görkəmli simalarından olan İbrahim bəy istiqlalçı millət vəkilidir.